Şəxsi sürücü işi də var yoldaşlar. Bu şəxsi sürücü işi 2 dənə variantı var. Bu şəxsi sürücü işi ilə bərabər mən sizə başqa sürücü işlərindən də bəhs etmək istəyirəm. Amma gəlin ilk öncə 2 dənə olan o 2 şəxsi sürücü işindən bəhs edeyim. Bunlardan biri 1000 manatlıqdır yoldaşlar. 30-50 yaşlı şəxslər üçündür. 30-50 yaşlı bir şəxssinizsə və öz avtomobiliniz varsa, Bakı qeydiyyatındasınızsa və yaşayışınız ilə Bakıdadırsa, 30 yaşdan yuxarı bir şəxssinizsə, minimum 5 illik iş təcrübəniz varsa, belə bir işim var. Benzin xərclərini də şirkət qarşılayır. İşiniz də nədir? Sahibinizi belə deyək, işə aparırsınız, evə qaytarırsınız, lazım olduqda ailə üzvlərini də aparıb gətirirsiniz. Belə bir işdir. Bu bir variantı idi şəxsi sürücünün. 1000 manat civarında olan bir işdir. Digər bir variantı da var. Bu da aşağı-yuxarı elə həmin əmək haqqı miqdarında olmalıdır. Bu isə daha çox şərti var sizdən. Misal üçün deyir ki, şəxsi sürücü kimi ən azı 3 illik iş təcrübəniz olmalıdır, B kateqoriyalı olmalıdır, VES proqramınız olmalıdır. Avtomobili özləri verir. Bayaqkında avtomobili siz gətirirdiniz, bunda isə özü verir. Şəxsi sürücü kimi dediyim kimi ən az 3 illik iş təcrübəniz olmalıdır, ziyanlı vərdişləriniz olmamalıdır. Bu belə variantdır. Bundan əvvəl başqa sürücü işləri də var. Misal üçün avtokar sürücüsü var, sonra başqa sürücü işləri də var. Misal üçün sürücü 700 manat civarında olan da var 20-40 yaşlı uşaqlar üçün. Sürücü Hacıqabulda da var, sonra manipulyator sürücüsü işi var 1000 manat civarında. Bunlar mənim sizə dediyim hal-hazırdakı sürücü işləri, yoldaşlar, son təxminən belə deyim də 24 saatın vakansiyalarıdır. Siz amma sürücü iş axtarırsınızsa son 24 saatdan qane olmamalısınız da. Onlardan eləsi ola bilər ki, yaş həddi sizin həddinizə uyğun olmaya bilər və yaxud elə kateqoriya tələbələr sizə uyğun olmaya bilər. Siz ona görə də məcbursunuz ki, digər sürücü vakansiyalarından da tanış olasınız. Onunla da bağlı dəstək istəyirsinizsə və yaxud da burada sadalanan sürücü işlərinə müraciət etməkdə çətinlik çəkirsinizsə, ümumiyyətlə iş tapmalıca çətinlik çəkirsinizsə, onunla bağlı özəl dəstəklər üçün əlaqə vasitəsini yaza bilərsiniz. Əlaqə vasitəsi profildədir. Siz bu videonu əgər Toğrul Ləzzov adlı kanalda izləyirsinizsə, orada profilə daxil olun, kanala daxil olun. Kanala daxil olduqdan sonra Toğrul Ləzzov adlı kanala. Orada profildə əlaqə vasitəsini görə bilirsiniz. Həmin əlaqə vasitəsinə mesaj yaza bilərsiniz. Sağ olun, salamat qalın, işsiz qalmayın.